Azərbaycan yol blokları, maneə divarları qurmur, yol inşa edir. Muğan TV xəbər verir ki, bunu xarici diplomatların Ağdama səfəri çərçivəsində onlara Ağdam-Xankəndi yolu barədə məlumat verən Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev deyib. Qarabağın erməni sakinlərinin hər hansı təsisada ehtiyacı olsa, bu yol işləkdir, deyə o bildirib. Röya Ağayeva, Anar Məmmədov, Cavid Əhmədov, Muğan TV.